Ölkədə növbədən kənar seçkilərin keçiriləcəyi haqda söz-söhbətlər səngimək bilmir. Müsavat Partiyasının başqanı Arif Hacılı bu haqda öz fikirlərini kanalımızla bölüşərək bildirib ki, hər nə olursa olsun, Müsavat Partiyası olaraq bütün seçkilərdə iştirak edəcəklər. Ümumiyyətlə, siyasi partiyaların fəaliyyəti bir seçkilərdən sonra növbəti seçkilərə hazırlaşmaqdan ibarət olmalıdır. Siyasi partiyalar əsasən seçkilərdə iştirak üçün, seçkilərdə iştirakın səmərəli təşkili üçün yaradılır, qurulur və partiyalar seçkilərin nəticələrinə görə dövlət idarəçiliyinə təsir imkanları, dövlətin siyasətinə təsir imkanları əldə edirlər. Təəssüf ki, Azərbaycanda normal demokratik seçki qabağı şərait mövcud deyil. İndi dekabr ayında bələdiyyə seçkilərinin keçirilməsi gözlənilir. Bələdiyyə seçkilərində problem təkcə seçki komissiyalarının hakimiyyətin nəzarəti altında olması, seçki qabağı demokratik şəraitin olmaması, bərabər hüquqlu siyasi rəqabət şəraitinin olmaması ilə məhdudlaşmır. Həm də problem ondan ibarətdir ki, Azərbaycanda bələdiyyələrin real yerli özünü idarə etmə funksiyaları yoxdur. Ona görə istər partiyalar, istər vətəndaşlar bələdiyyə seçkilərinə xüsusi maraq göstərmir. Müsavat Partiyası olaraq biz bir qayda olaraq seçkilərdə iştirak etmişik. Elə son parlament seçkilərində 50-dən artıq seçki dairəsindən namizədlərimizi irəli sürərək müvafiq sənədləri yerli seçki komissiyalarına təqdim etmişdik. 31 namizədimiz qeydə alınmışdı. Ancaq hakimiyyət son anda hətta televiziyada olan 4 dəqiqəlik efir vaxtını belə ləğv etdi və biz seçkilərdən çıxmağa məcbur olduq. Sonuncu referendumda Müsavat yeganə müxalifət partiyası oldu ki, təşviqat qrupu yaratdı və biz təşviqat qrupu yaradaraq bu referendumda iştirak etmək istəyirdik. Mərkəz Seçki Komissiyası hakimiyyətin siyasi sifarişi ilə qeyri-qanuni olaraq Müsavat partiyasının təşviqat qrupunu qeydə almadı. Ona görə biz referendumda iştirak edə bilmədik. Yəni bizim seçkilərdə iştirak etməməyimiz seçkilərdə iştiraka meyilli olmamağımızla bağlı deyil. Əksinə, Müsavat Partiyası əmindir ki, ölkədə minimum demokratik seçkilər keçirilsə, Müsavat Partiyası bu seçkilərin nəticəsində hakimiyyətə gələcək. Müsavat Partiyasının bu və ya digər şəkildə iştirak etdiyi bütün seçkilərdə biz digər siyasi partiyalardan, siyasi partiya liderlərindən daha çox səs almağa nail olmuşuq. Hakimiyyət bunu bildiyi üçün müxalifətin, o cümlədən Müsavatın seçkilərdə iştirak etməsini istəmir. Bununla belə biz seçkilərə hazırlaşırıq və düşünürəm ki, əgər proporsional seçki sistemi bərpa olunsa, parlament seçkiləri ərəfəsində seçki komissiyalarının formalaşması, seçki qabağı demokratik şərait, bərabər hüquqlu rəqabət şəraiti və digər məsələlərlə əlaqədar müəyyən islahatlar həyata keçirilsə, Müsavat Partiyası hökmən seçkilərdə iştirak edəcək və əminəm ki, böyük uğur qazanacaq. Mətbuatda və sosial şəbəkələrdə müxalifət partiyalarının mühacir alveri etmələri haqda ittihamlara cavab verən Müsavat Başqanı bildirib ki, Müsavat Partiyası olaraq dəfələrlə bu ittihamlarla qarşılaşsalar da, sonda məhkəmə müstəvisində bu ittihamların yalan olduğu üzə çıxıb. Bu, qlobal bir problemdir və bu məsələlərə müxtəlif yanaşmalar var. Konkret Azərbaycana gəldikdə isə belə bir kampaniya təkcə Müsavat Partiyasına qarşı aparılmır, yəni bütün siyasi partiyalara qarşı, siyasi təşkilatlara, yəni hansı təşkilatlar ki, Avropada müxalifət təşkilatı kimi qəbul olunur və bu təşkilatın üzvü olan şəxslərə Avropada siyasi sığınacaq verilir, o təşkilatların hamısının adı bu məsələlərdə hallanır. Müsavat Partiyasına qarşı bu istiqamətdə kampaniyanı Rauf Arifoğlunun tapşırığı ilə yeni Müsavat qəzeti başlatmışdı və bu kampaniya iflasa uğradı. Dəfələrlə Müsavat Partiyasına qarşı atılan bu böhtanlar təqzib edilib. Bu məsələlərlə əlaqədar biz məhkəmə çəkişmələri açmışıq və bu məhkəmə çəkişmələrində qalib gəlmişik. Bakı Ağır Cinayətlər Məhkəməsində bizim haqqımızda bu məsələlərlə əlaqədar fakt üzrə cinayət işi var və biz bu məsələlərlə bağlı Müsavat Partiyası rəhbərliyi, Xalq Cəbhəsi Partiyası rəhbərliyi bu məsələlərlə əlaqədar istintaqa cəlb olunub və konkret olaraq Müsavat Partiyasına qarşı irəli sürülən hər hansı bir ittiham, hər hansı bir iddia öz təsdiqini tapmıyor. Bu yaxınlarda da yeni bir iddia ortalığa çıxdı, yeni bir sənəd ortalığa qoyuldu və bu sənədin də saxta olmadığı və partiya tərəfindən verildiyi Müsavat Partiyasına qarşı olan bu ittihamın tamamilə qərəzli və əsassız olduğu ortalığa çıxdı. Müsavat Partiyası Azərbaycanda fəaliyyət göstərən az sayılı təşkilatlardan biridir ki, biz heç bir grant almırıq, heç bir
siyasi mərkəzdən ya xaricdən ya heç bir yerdən maliyyələşmirik. Müsavat Partiyasının fəaliyyəti əsasən Müsavat Partiyası üzvlərinin fədakar əməyi hesabına, volontyorluğu hesabına həyata keçirilir və bir çox bu cür, yox, bundan fərqli fəaliyyət göstərən siyasi qüvvələr, ictimai qüvvələr, ayrı-ayrı şəxslər, Azərbaycan hakimiyyəti, müsavatı özünə rəqib sayan siyasi qüvvələr, ictimai birliklər Müsavat Partiyasını da təxminən özlərinin olduğu kimi bir təşkilat olduğu görüntüsünü yaratmağa çalışırlar. Buna da nail ola bilmirlər. Bir daha qeyd edirəm ki, istər hakimiyyət, istər müsavatı oponent sayan müxtəlif siyasi qüvvələr, ictimai qüvvələr, ayrı-ayrı şəxslər Müsavat Partiyasının ünvanına bu məsələlərlə əlaqədar böhtanlar atıblar. Bütün bu böhtanlara cavab verilib. Bu böhtanların böhtan olduğu təsdiq olunub, sübut olunub, məhkəmə vasitəsilə də təsdiq olunub və təqzib vasitəsilə də təqzib olunub. Bugünə kimi Müsavat Partiyasında belə bir halın baş verməsi barədə bir dənə də olsun sübut yoxdur. Bunlar tamamilə yalan, qərəzdir və Müsavat Partiyasının təmiz adını ləkələmək istəyən adamların ortaya atdıqları böhtandır.